Anlayıp çok zaman bir işarədən tutubdu dənizlə sözüm həmişə. Məni başqaları axtaranda da dənizi axtarıb gözüm həmişə. İstedad taleyinə hakim kəsilən şəxsiyyətlərdə özünü daha aydın büruzə verir. Elə qəhrəmanımız da bu qəbildən olan insanlardandır. O, uşaq evinin hasarlarını öz istedadı ilə adlayaraq dənizçilik sahəsinin yüksəkliklərini fəth etməyi bacardı. Peşəsinə sədaqət və sevgi ilə silahlandı. İnamlı və qətiyyətli addımları ilə təkrar olunmazlar siyahısına qoşuldu. Söhbət uzun illər Xəzər dəniz neft donanmasına rəhbərlik etmiş kapitan Cəbrayıl Məmmədovdan gedir. Cəbrayıl Məmmədov 1937-ci il aprelin 12-sində Bakı şəhərində dünyaya göz açıb. Atası Böyük Vətən müharibəsi illərində Mazdok şəhəri uğrunda gedən döyüşlərdə həlak olur. Bu dönəmdən sonra tale onu ağır sınaqlara çəkir. 1946-cı ildə Altıağac uşaq evinə verilir. Elə orada da ilk dəfə məktəb partası arxasında oturur. O Altıağacda olub, sonra Mərdəkanda uşaq evində, bir dəfə biz nişanlı olanda, dedi, bu mənim ata evim olub. Mənə göstərdi ki, bu mənim ata evim olub. Həyatı çox belə gərgin keçib. Amma çətin uşaqlıq sanki onu daha güclü olmaq üçün hazırlayırmış. Cəbrayıl Məmmədov 1953-cü ildə taleyinin həlledici addımını atır. Şərəfli dənizçilik peşəsini seçərək 1953-cü ildə Bakı Dəniz Yolları Məktəbinə qəbul olur. Burada da əzmkarlıq və istedad öz sözünü deyir. Çətin peşənin bütün sirlərinə dərindən yiyələnərək sonralar gəmi kapitanı vəzifəsinədək yüksəlir. ...1984-cü ildə Kaspmor Neft-Gazprom şirkətində şöbə müdiri vəzifəsində çalışır. Çox keçmir ki, Cəbrayıl Məmmədov Xəzər dəniz neft donanmasına rəhbərlik etməyə başlayır. O, həmin illərdə bir çox dənizçinin mənəvi atasına və yaxın dostuna çevrilir. Onun insani keyfiyyətinə söz ola bilməz. Onun bir rəis kimi idarə etmə sistemində ona nəsə qüsur tutmaq, o da çətin bir məsələdir. Mən şəxsən özümdə həmişə demişəm ki, mən ən azından mənim gələcəkdə kapitanam, müavinəm, rəis olaramsa, mənim istiqamətim onun yolu olacaq. Vaxt keçdi və də dolandı. 20 ildən sonra mən həmin vəzifəni tutdum. Hər dəfə də otağa girəndə onun o tutduğu əməllər, fikirlər, onun davranışı, onun dənizçilik mədəniyyəti, onun dənizçilik siyasəti həmişə mənim gözümün qabağında olur. Cəbrayıl müəllim rəhmətli uzun müddət dənizdə işlədiyinə görə dənizçilər çox gözəl başa düşür. Yəni o özəlliyi ondan ibarət ki, o qəbul etdiyi qərarları, verdiyi qərarları, tələb etdiyi işlərin hamısını çox dərindən özü bilir. Uzun müddət gəmidə kapitan işləmişdi, daha sonra dənizdə neft-qaz çıxarma istehsalat birliyində dəniz dənizçilik şöbəsinin müdiri işləmişdi. Yəni, bu incəliklərin hamısını çox gözəl bilir.
Cəbrayıl Məmmədov işdə nə qədər tələbkar idisə, bir o qədər də sadə, səmimi və qayğıkeşidi. Öz üzərində daima çalışan dənizçi övladlarının təhsilinə də xüsusi diqqət yetirirdi. Kifayətlənməyib ki, mən bunu bilirəm, bəsdir. Öz üzərində hər zaman işləyən olub. 40 neçə yaşı var idi, General Akademiyasını oxuyurdu. Mən də uşağam, gəlirdim, oynamaq istəyirdim atamla. Adam qoymurdu ki, ata dərs oxuyur. Dəniz orada çalışanlar üçün evə və həyatlarının mənasına çevrilir. Cəbrayıl Məmmədov özünü dənizsiz sanki quruda balıq kimi hiss edirdi. Bu, onun səhhətinə də mənfi təsir göstərir. Əbəs yerə demirlər ki, əsl dənizçi üçün dəniz xəstəliyi quruda başlayır. Ürəyi biraz zəif idi. 2 dəfə infarkt keçirmişdi. Mən bilirəm ki, onun çıxış yolu yox idi. Yoxsa o dənizi çox istəyirdi, çox sevirdi. O işini sevən adam idi. Cəbrayıl Məmmədov həyatını ədalət prinsipi üzərində qurub. Atdığı bütün addımları, verdiyi qərarları yalnız ədalət süzgəcindən keçirib. Elə bu səbəbdən də bu gün də onu tanıyanların xatirəsində bir işıqlı obraz yaradır. Yaxşı ki, elə bir gözəl insan mənə rast gəlib. Cəbrayıl Xanaroğlu Məmmədov layiqli, şərəfli bir evdə yaşayıb. Çox alicənab insan idi, çox ailapərəst idi. Nümunəvi bir insan. Dəniz hər şeydir. Onun nəfəsi həyat verici və safdır. Onun sonsuz səhrasında insan özünü tənha hiss edə bilməz. Bu sözlər Cəbrayıl Məmmədovun həyat tərzini təcəssüm edir. Nə bilmək olar? Bəlkə də ömrünün son dəqiqələrində elə bunları fikirləşirdi.